Hamilə idim, qalaxma başladı və uşağı tələf etməli oldum. Abortdan sonra həkimlər gördülər ki, uşaqlıq yolunda şiş var. Şiş əkildi və nəticədə bədxəstəli olduğu aşkarlandı. Bu sözləri axşamazı açıqlamasında əməkdar artist Tünzalı Əliyeva deyib. Bir neçə gün əvvəl xərçəng olduğu aşkarlanan və əməliyyat edilən aktrisa səhhətindən danışıb. Topuş bacı ləqəbli aktrisa xəstəliyin qəfildən ortaya çıxmasından danışıb. Qəfildən olmadı, bir aydır bilirdim, gizlədirdim. Eşidəndə çox pis oldum, ağladım. Millət vəkilimiz Qəndirə Paşayevaya zəng etdim, danışdım. Onun məsləhəti ilə onkoloji xəstəxanaya yollandım. Eroziya olub, papiloma virusum var imiş. Mən də vaxtında müalicə etdirməmişəm. Uşağım düşəndə bəlli oldu, ginekologum şübhələndi. Şiş əkildi və bədxəstəli olduğu ortaya çıxdı. Tünzalı Əliyeva sosial şəbəkələrdə ünvanından yazılan fikirləri aydınlıq gətirib. O, mədəsini kəsdirdiyi üçün xərçəngə yoluxması haqqında xəbərlərə etiraz edib. Mədəmi kəsdirməyimlə xərçəng olmağımın heç bir əlaqəsi yoxdur. Sadəcə immunitetim aşağı olub. Yeməmişəm, orqanizmimdə immunitet azalıb. Xəstəliklə bundan yaranıb. Hazırda yaxşıyam. Ayın 14-də analizimin cavabı gələcək. Yaxınlarım, ailəm səbirsizliklə onu gözləyir. İnşallah cavab yaxşı çıxar. Xəstəxanada da qulluğumda dururdular. Tez ayağa qalxdım. Günlərlə yerdə yatacaq adam deyiləm. Bir neçə gündən sonra xanım mərasimlərinə qayıdacağam. Məni sevənlərin gözünü yolda qoymayacağam.